4 il önce 2020-ci ilin bugünü, yani oktyabrın 24-də Vətən müharibəsinin 28-ci günü yaşanırdı. Ordumuzdan cəbhənin bütün istiqamətlərində xoş xəbərlər gəldi. Sosial şəbəkələrdə əskərlərimizin Laçın rayonu ərazisində olduqlarına dair videolar paylaşıldı. Müdafiə Nazirliyinin Ermənistanın Gorus və Qafan rayonları ərazisindən düşmənin raket və artilleriya qurğuları ilə Laçın və Qubadlı rayonları əraziləri güclü atəşə tutulması barədə xəbəri əslində ordumuzun yeni mövqelərə çatdığından xəbər verirdi. Zəfər salnaməmizin 28-ci səhifəsində yazılan hadisələrə qısaca nəzər salaq. Vətən müharibəsinin 28-ci günü. Axşam saatlarından başlayaraq cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Hadrut və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edirdi. Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində mütəşəkkil müqavimət göstərə bilməyən Ermənistan silahlı qüvvələrinin bölmələrinə sarsıdıcı zərbələr vurulurdu. Düşmənin silah-sursat, yanacaq ehtiyatları, anbarları sıradan çıxarılırdı. Laçın və Qubadlı istiqamətlərində Azərbaycan ordusunun hücumlarına qarşı müqavimət göstərə bilməyən və döyüş mövqələrini itirərək geri çəkilməyə məcbur edilən düşmən Ermənistan, Gorus və Qafan rayonları ərazisindən raket və artilleriya qurğuları ilə Laçın və Qubadlı ərazilərini güclü atəşə tutdu. Azərbaycan hava hücumundan müdafiə bölmələri həmin gün Qubadlı istiqamətində Ermənistan hərbi hava qüvvələrinə məxsus döyüş təyyarəsi və Ağdərə istiqamətində uçuş keçirməyə cəhd göstərən pilotsuz uçuş aparatını məhv etdilər. Bunu həzm edə bilməyən düşmən Tərtər, Bərdə rayonlarının ərazilərindəki yaşayış məntəqələrimiz, həmçinin Göranboy və Naftalan istiqamətlərindəki ərazilərimizi yaylım atəşli reaktiv sistemlərindən atəşə tutdu. Döyüş meydanında Azərbaycan ordusunun əldə etdiyi uğurlar informasiya cəbhəsində də davam etdirilirdi. Ali Başkomandan İlham Əliyev həmin gün Fransanın Figaro qəzetinə müsahibə verərək bir daha həqiqətləri dünya ictimaiyyətinin diqqətinə çatdırdı. Siyasi müdürüklüyündən irəli gələn addımlara ataraq birinci qələbəni, 44 günü savaşının qələbəsini İlkini cənab prezident diplomatiya sahəsində qazandı. Onun nəticəsində qoşulmama hərəkətlərinin bura, bu bizim haqq işimizə münasibəti formalaşdırdı. Həm də ki, Türk qardaş ölkənin və Pakistan dost ölkənin Azərbaycana hər cürə dəstək verəcəyi haqqında bəyanətlər səsləndirdi. Bizi isə qarşıda zəfərə aparan 16 gün gözləyirdi. İsmail Əmirli, Sərdar Əliskəndərli, ATV Xəbər.